Ay Mehriban xanım, ay İlham Əliyev. 1-ci Qarabağ müharibəsinin qazisi Məmmədov Fərrux Gədəbəy rayonu Arapsı kəndindəndir. Hal-hazırda Gəncə şəhəri Sevinc qəsəbəsində yaşayır. Əlillik pensiyası kəsilən Qarabağ qazisi onun sənədlərinin qeydiyyatının aparılmamasından şikayətçidir. Evinə çörək aparmaq üçün zibilliklərdə gəzən Qarabağ qazisi ölkə rəhbərliyinə müraciət edib. Qardaş, salam mələküm. Salam mələküm, ay qardaş. Qardaş, sənin işlərin düzəlmədi mi? Sən gəlib yenə bu zibillikdən neçələnsən, qardaş? Mənim işim düzəlmədi. Mənim Gəncə nümayəndə, Gəncə icra nümayəndələri gəldi yanıma. Dedi ki, sən heç ara tərpənmə. Sənin pensiyanı mən özüm də bərpə elədəcəm. İndi qalmışam, budur. Zibilliklərdə işlərləndəm, ay dedə, qadın qalıb. Məcbur. Qalmışam, mənim evimdə bir tikət, bir qismə çörək almağa mənim 20 qəpik pulum yoxdur. Sən qadan alın. Mən də məcburam, nə inəyim? Gəlib bu zibilliklərdə dəmir yığıram, kapron. Nə də aparım, 5 manat evimə çörək pulu alın. Məcbur qalmışam buna. Bax bu əlim. Bax, qarnım yoxdur. Mən 5 kilo, 5 götürə bilmirəm. Gəlib 5 kilo kapron yığıb, evimə çörək pulu aparıram. Mən gedirəm Gədəbəyə, Gədəbəy zonasında qadın alım. Mən bax, qılçam yox, gözüm yox, gözüm yox, bax. Hələ, bununla mən nə qayırım? Bunu aparım, mən nə inəyim? 5 manat mən aparıb evimə, mən çörək pulu ala bilmirəm. Mən çörək pulu ala bilmirəm. Məcbur bax, bu kapronu yığıram. Kapronu yığıb aparım mən, oradan 35 qəpikdir kilosu. Bunu aparıram, nədir, 10 kilo yığım, mən önümə bir çörək alamıram. Mənim evdə çörək almağa pulum yoxdur. Buradan gedirəm Gədəbəyə. Özüm Gədəbəy vətəndaşıyam. Hal-hazırda Gəncədə yaşayıram. Gəncədə gedirəm Gədəbəyə. Gədəbəydə məndən rüşvət istəyirlər. Afina xanım, Afina xanım. Mənim sənədlərimi vurmur. Mən buradan Afina xanıma mən sözümü demişəm. Bax, Afina xanım mənim sənədlərimi vurmuyor. Vay dedə, qadan qalım. Ay Mehriban xanım, ay İlham Əliyev, sizdən xahiş eləyirəm, bunlara baxın. Hara baxırsınız? Mən bilmirəm, mən zibilliklərdə, mən müharibə veteranı, bu Gədəbəyi qızıl mədənini saxlayan oğlanlardan biri də mənəm. Qızıl mədənini saxlayan oğlanlardan biri də mənəm. Burada sizə səslənirəm, xahiş eləyirəm, belə şeylərə baxın. Bu müharibə veteranlarına, müharibə iştirakçılarına, qazilərə, baxın, hörmət eləyin. Bu nədir? Mənim 48 yaşım var, mən zibilliklərdə işələnirəm. Zibilliklərdə mən evimə 5 manat çörək pulu apara bilmirəm. Nə qayırım? Mən özüm Gədəbəy vətəndaşıyam, hal-hazırda Gəncə nümayəndə, Gəncə şəhərində yaşayıram. Mən gedirəm Gədəbəyə, Gədəbəydə mənim sənədlərimə baxan yoxdur. Xahiş eləyirəm. Əmirxandır, Afina xanımdır. Bunlar məndən rüşvət istəyir. Mən nə qayırım, nə inəyim? Mən dolana bilmirəm, xahiş eləyirəm. İlham Əliyev, Mehriban xanım, buna baxın. Xahiş eləyirəm, bu işlərə baxın.